Yaxın Şərqdəki bütün müqavimət qüvvələri Hizbullahın tərəfindədir və onu dəstəkləyir. Bu sözləri İranın ali rəhbəri Əli Xameneyi Hizbullah hərəkatının rəhbəri Həsən Nəsrallahın öldürülməsinə münasibət bildirərkən deyib. Regionun aqibətini başda Hizbullah olmaqla müqavimət cəbhəsi müəyyən edəcək deyə Xameneyi bildirib. Yeri gəlmişkən Hizbullah liderinin öldürülməsi ilə bağlı açıqlama yayılandan sonra Xameneyinin ölkə daxilində daha təhlükəsiz yerə köçürüldüyü bildirilir. İsrail ordusunun yaydığı məlumata görə, ötən gün Hizbullahın Beyrutun Dahiyə rayonunda yaşayış binalarının altında yerləşən mərkəzi qərargahı dəqiq zərbə ilə vurulub. Əməliyyat zamanı qruplaşmanın lideri Həsən Nəsrallahla yanaşı, Hizbullahın cənub cəbhəsinin komandiri Əli Karaki və daha bir neçə komandir öldürülüb. Məlumata görə zərbə Hizbullah rəhbərliyi toplantı keçirən zaman indirilib. Ordunun baş qərargah rəisi bununla kifayətlənməyəcəklərini, daha da irəli gedəcəklərini bəyan edib. Nəhayət ki, Livanla bağlı uzun müddət aparılan hazırlıqlardan sonra biz planlarımızı həyata keçirməyə başladıq. Hətta bu hücum üçün də uzun müddət hazırlıq görülüb və hücum doğru zamanda dəqiqliklə həyata keçirilib və indi biz dəqiqliklə növbəti addımları hazırlayırıq. Beyrut aviya zərbələr nəticəsində binaların altında saxlanılan onlarla gəmi əleyhinə raket də məhv edilib. İsrail ordusunun mətbuat xidməti bu raketlərin 6 ambarda saxlanıldığını bildirir. Hərbçilər sözü gedən raketlərin İsrail hərbi dəniz qüvvələrinin gəmiləri, eləcə də mülki gəmilər üçün təhlükə törətdiyini hesab edirlər. İsrail qırıcıları Beyrutda yeraltı qərargaha hava hücumu zamanı 1 ton ağırlığında 85 bombadan istifadə edib. Söhbət bunkerlərin vurulması üçün nəzərdə tutulmuş bombalardan gedir. Bu barədə İsrail ordusunun radiosu məlumat yayıb. Fərda Abbasova, ATV Xəbər.